Şəkidə Silahlı Qüvvələr gününə həsr olunmuş ağır atletika üzrə zona birinciliyinin qalibləri müəyyənləşib. Ümumilikdə 40-dan çox idmançının mübarizə apardığı zona birinciliyinə Şəkidən 7 idmançı qatılıb. Onlardan 5-i birinci yerə, 1-i üçüncü yerə layiq görülüb. Bundan əlavə Bakıda keçirilən ağırlıq qaldırma üzrə Respublika çempionatında isə bir idmançı gümüş medal əldə edib. Ağır atletika üzrə Respublika birinciliyində 2-ci yeri tutmuşam. Zona üzrə yarışda 2-ci yeri layiq görmüşəm. İstəyərəm ki, daha yüksək səviyyəli yarışlarda, Avropa yarışlarında Azərbaycanı təmsil edeyim. İstəyirik ki, Şəkidə ağır atletika yaxşı yüksək inkişaf eləsin. Bu gəncləri, fikrimiz odur ki, gəncləri, uşaqları bura cəlb eləyə bilək.